COP29-un keçirilməsi ilə əlaqədar Təşkilat Komitəsinin 3-cü iclası baş tutub. Prezident Administrasiyasının rəhbəri, Təşkilat Komitəsinin sədri Samir Nuriyev, Prezident İlham Əliyevin tapşırıqlarına uyğun olaraq, sonuncu iclasdan ötən müddət ərzində COP29-a hazırlıq prosesi çərçivəsində görülmüş işlər və bu xüsusda COP29 üzrə tədbirlər planının icrası barədə məlumat verib. COP29-un və liderlər sammitinin Bakı Olimpiya stadionunda keçiriləcəyini bildirən Təşkilat Komitəsinin sədri, hazırda stadionda və ətrafında layihələndirmə, yerində hazırlıq işlərinin aparıldığını vurğulayıb. Samir Nuriyev tədbirdə iştirakla bağlı Prezident İlham Əliyevin adından BMT-nin iqlim dəyişmələri üzrə çərçivə konvensiyasına tərəf ölkələrin dövlət və hökumət başçılarına dəvət məktublarının göndərildiyini qeyd edib. Təşkilat Komitəsinin sədri ölkəmizin Dünya Bankının Vaşinqton yaz sessiyası və Petersburg iqlim dialoqu da daxil olmaqla iqlim dəyişmələri sahəsində təşkil edilən mühüm beynəlxalq tədbirlərdə fəal surətdə iştirak etdiyini bildirib və iyun ayında keçiriləcək Bonn iqlim dəyişikliyi konfransına ciddi hazırlıq işlərinin aparılmasının vacibliyini vurğulayıb. Azərbaycanın COP29 zamanı prioritetləri haqqında danışan Samir Nuriyev COP29 sədrliyinin fəaliyyət gündəliyinin hazırlanmasının son mərhələdə olduğunu diqqətə çatdırıb. COP29-un müəyyən edilmiş prezidenti Muxtar Babayev ölkəmizin COP29-a sədrliyi ilə bağlı hazırlıq prosesi, COP29 komandasının xarici ölkələrə səfərləri və keçirilmiş görüşlər barədə məlumat verib. Prezidentin köməkçisi Anar Ələkbərov COP29-a hazırlıq çərçivəsində təşkilatı logistika sahəsində görülən işlərdən danışıb. Səhiyyə naziri Teymur Musayev COP29 zamanı tibb xidmətin təminatçısı qismində cəlb olunacaq dövlət və özəl tibb müəssisələrinin ilkin siyahısının müəyyən edildiyini, tibb müəssisələri və təcili tibbi yardım xidmətinin çağrı mərkəzinin fəaliyyətinə səhiyyə könüllülərinin də cəlb olunacağını bildirib. İclasın sonunda COP29-un təşkili və keçirilməsi ilə bağlı tədbirlər planının icrası və digər aidiyyəti məsələlər üzrə tapşırıqlar verilib.